Ayağında yara olan hər şəkər xəstəsi vaxtında müalicə almasa tamamilə ayaqsız qala bilər. Bu fikri Səhiyyə Televiziyası ilə Xəzər 103 FM radiosunun birgə layihəsi olan radioterapiya verilişində qonaq olan City Hospitalın həkimi Professor Adil Qeybulla deyib. Ayağın üşüməsi, sonra ayaqda qıc olmaların olması və hissiyat pozuntusu, bu barmaqların uclarından başlayan sensor sinirlərin, hissi sinirlərin yavaş-yavaş məhv olması nəticəsində hissiyatın itməsidir. Elə ən böyük bəla da ondan başlayır. Xəstələr bəzən ayağına mıx batır, bir zədələnmə olur, amma ondan xəbər olmur. İnfeksiya da oradan daxil olur və nəticədə də diabetik flegmonalar, abseslər və s. əmələ gəlir. Professor diabetik ayaq xəstələrində görünən ilk simptomlardan da danışıb. Aşırı çəki, az hərəkətlilik, orqanizm mübadilə pozuntuları. Şirniyyat yemək bura daxildir. Əgər bu xəstələrə meyillik varsa, insulin dirənci varsa və s. bəli, buna asan həzm olan karbohidratların bədənə qəbulu, yəni elə dediyimiz bu şirniyyatdır, tortdur, şirin şeylərdir və s. Bunlar əlavə yükləmə nəticəsində şəkərli diabetin yaranmasını tezləşdirə bilər. Bu xəstələr ilk növbədə özlərində arıqlama hiss edirlər. Çoxlu su içmək, yanğ hissi yaranmış olur. Bəzən xəstələrin görüsü, yaddaşı pozulur, əsəb olurlar. Yəni, bu cür əlamətlər baş verdikdə ilk növbədə qanda şəkərin miqdarına diqqət etmək lazımdır. Bu şəxslər ki, irsiyyətində bu xəstəlik var, onlar xüsusilə də bu cür situasiyalarda daha diqqətli olmalıdırlar və özlərinə fikir verməlidirlər. Şəkərin miqdarını yoxlamaq lazımdır. Baku City Hospitalın həkimi Professor Adil Qeybulla həmçinin diabetik ayaqların müalicə üsullarından da bəhs edib. Verilişin tamamını Səhiyyə Televiziyasının YouTube səhifəsində izləyə bilərsiniz.